Fikir platforması Nefrində sizi xoş gördük. İlk dəfə olaraq Çinin Wuhan şəhərində qeydə alınan koronavirus infeksiyası sürətlə yayılmağa başladı və qısa müddətə bütün dünyanı cənginə aldı. Ət və dəniz məhsulları bazarında yalnız bir nəfərin yoluxması ilə həyatımıza daxil olan koronavirus cəmi 2 ay sonra milyonlarla insanı yoluxdurdu və bugün koronavirusdan ölənlərin sayı 3 milyona yaxın, yoluxanların sayı isə 113 milyondan artıqdır. Ötən ilin mart ayında Ümumdünya Səhiyyə Təşkilatı koronavirusu rəsmən pandemiya elan etdi və bütün dövlətlər sərhədlərini bağladı. Bu qərar xüsusilə idxaldan asılı olan ölkələrin büdcəsinə mənfi təsir göstərdi. Digər yandan, sosial izolyasiya tədbirləri Azərbaycan hökumətini şüurlu şəkildə iqtisadi fəallığı azaltmağa təhrik etdi. Dövlət iki seçimdən birini etməli idi. Ya vətəndaşların sağlamlığını qorumalı, ya da iqtisadi fəallığı azaltmalı idi. Təbii ki, ikinci yol seçildi. Koronavirus pandemiyası ilə bağlı karantin qaydalarının tətbiqindən bir ilə yaxın zaman ötür. Son dövrlər müəyyən yumşalmalar olsa da, karantin tədbirləri hələ də davam edir və bu da öz növbəsində sahibkarlıq subyektlərinin fəaliyyətinə təsirsiz ötüşmür. Pandemiya nəticəsində tibb mərkəzləri, apteklər, qida və digər zəruri məhsulların satışını həyata keçirən müəssisələr istisna olmaqla əksər biznes subyektləri fəaliyyətini dondurdu. Pandemiyadan ən çox zərər çəkən sahələr ictimai yaşayış müəssisələri, təhsil, turizm, geyim, toy biznesi və başqa sahələr oldu. Bir ildən artıqdır ki, Azərbaycanda toyların keçirilməsinə icazə verilmir. Bu səbəbdən digər əlaqəli sahələr də faktiki olaraq fəaliyyətsiz qalıb. Bu sırada toy biznesinə yardımçı sahibkarlıq subyektlərini qeyd etmək olar. Son dövrlər təhsil müəssisələri növbəli prinsiplə fəaliyyətə başlasa da, bu sahədə durğunluq davam edir. Eyni zamanda özəl tədris mərkəzləri də çətin dövrlərini yaşayır. Məktəbə qədər tədris müəssisələri, fərdi inkişaf mərkəzləri və başqa təhsillə bağlı sahələr də bu qəbilədəndir. Turizm sektoru isə hələ də fəaliyyətsizdir. Təsadüfi deyil ki, məhz pandemiyanın uzanması səbəbindən əksər turizm obyektləri öz fəaliyyət sferasını dəyişərək digər istiqamətlər üzrə fəaliyyətə üstünlük verirlər. Qarşıdakı dönəmdə turizm sektorunun dirçələyəcəyi isə gözlənilmir. Buna səbəb, koronavirus pandemiyasının bitəcəyi ilə bağlı yekdil qərarın olmamasıdır. Bəzi iddialara görə isə koronavirus müəyyən aralıqlarla səngisə də hələ uzun müddət davam edəcək. Pandemiyadan zərər çəkən sahələrdən biri də geyim sahəsi oldu. Düzdür, hazırda bu sahənin fəaliyyətinə heç bir əngəl olmasa da, uzun illərdən bəri fəaliyyətsizlik nəticəsində durğunluq davam edir. Hazırda geyim bazarında vəziyyət nə yerdədir? Bu sahədə hansı yeniliklər gözlənilir? Sahibkarlar yeni dövrün qaydaları ilə ayaqlaşa bilirmi? Bütün bu suallara uşaq geyimlərinin parakəndə satışı ilə məşğul olan sahibkar Elxan Mərdanlı ilə aydınlıq gətirməyə çalışacağıq. İlk öncə təşəkkür edirəm dəvətə görə. Bildiyiniz kimi bu pandemiyadan kifayət qədər iqtisadiyyat zərər görüb. Yəni biz bunu rəqəmlərlə yəni deyə bilmərik, çünki kifayət qədər böyük bir rəqəmlərdir. Əslində 2019-cu ilin dekabr ayında bu Çində bu məsələ başlayanda bizim sektor, yəni geyim sektorunda mən təmsil oluram, geyim sektorunda silkələnmələr artıq bilinirdi. Və 2020-nin yanvar və fevral aylarına gələndə artıq satışların kifayət qədər azalması və mart ayında bağlanılması ilə artıq biz bildik ki, bizim yaşayacağımız çətinliklər nələr idi. Amma ümidimiz var idi ki, biz 1-2 aydan sonra açılacaq. Çünki hökumət tərəfindən pandemiyada zərər çəkmiş sahələrin deməli, minimum zərərlə yəni bunun üzərindən keçməsi və öz iqtisadiyyatını xilas eləməsi ilə bağlı bir tədbirlər planı quruldu. Tədbirlər planında hər şey möhtəşəm idi.
vergi güzəştləri var idi. Əlavə olaraq deməli dövlət zəmanəti kreditlər, işçilərin əmək haqqına yardımlar və digər məsələlər. Bunlar çox əla idi və biz ümidimiz böyük idi. Amma sonradan vaxt keçdikcə icra planlarında axsaqlıqlarla rastlaşdıq və bunlar bizim təmsil olunduğumuz sahənin çökməsinə gətirib çıxardı. Və hesab edin ki, biz 2020-ci ilin yaz-yay kolleksiyalarla bağlı müqavilələr imzalamışdıq, yaz kolleksiyalara, mağazalara daxil olmuşdu və mart ayında, bildiyiniz ki, mart ayı Azərbaycan üçün çox önəmli aylardan biridir. Novruz bayramı gəlir, yəni yazın gəlişidir, insanlar istəyirsə qanun oynamasıdır, insanlar alış-veriş istəyirlər və gəzirlər bayram günləridir və biz bunda kifayət qədər nəticələr gözləyirdik, amma nə oldu? Bizi fəaliyyətə dayandırdılar. Fəaliyyətsizliyin nəticəsində biz artıq belə deyək, itkilərlə rastlaşdıq. Onsuz da bizim kimi ölkələrin iqtisadiyyatında təhlükəsizlik yastığı elə də güclü olmuş. Məsələn, sahibkarların təhlükəsizlik yastığı olur. Onlar müəyyən bir zaman üçün, müəyyən bir məsələlər üçün müəyyən maliyyələr ayırıb saxlayırlar. Amma bizdə nə oldu? Bizdə elə də olmadığına görə, biz onsuz da gündəlik fəaliyyəti göstəririk. Olmadığına görə elə 2-3 ay ərzində biz bu maliyyəmizi bitirdik və bu ilə də borclandıq. Və ümidimiz dövlət zəmanətli kreditlərə idi. Bu kreditləri bizə vermədilər. Verməməyin də səbəbi odur ki, siz 10 aya yaxında fəaliyyət göstərmirsiniz. Və müvafiq dövlət qurumlarına məktublar ünvanlayanda onlar bildirirlər ki, biz banklar haqqında qanuna görə banka müdaxilə edə bilmirik. Burada bir sual yaranır. Belə bir həssas dönəmdə, çox çətin bir dönəmdə müdaxilə edə bilməyəcəkləri quruma niyə səlahiyyət verirlər? Yəni, bu da məsələ çox böyük bir sual yaratdı. Və bizim kifayət qədər borclandığımız sahələr var. Onlardan əsasən aldığımız malların ödənişi ilə bağlıdır. Çünki bu sahədə alış-veriş müxtəlif istiqamətlər özü. Öncədən ödəniş var, bank qarantiyasına ödəniş var, kredit formasına ödənişlər var və onu deyim ki, yəni markalarla böyük bir problemlərimiz var. Biz onlara ödəniş eləyə bilmirik. Və ödəniş etməməyimiz, satışın olmaması sadəcə durğunluq yaradı. Və durğunluğun nəticəsində də əlimizdə olan vəsait də gedib. Çünki ən azından 10-11 aydır biz fəaliyyət göstərmirik. Və bundan sonra inkişaf etməyimiz, işləməyimiz üçün bizə total şəkildə böyük bir dəstək lazımdır. O da hal-hazırda elə bir dəstək biz görmürük. Gənclər, yəni Azərbaycanda hal-hazırda belə deyim də, sahibkarlıq sahəsində çox yaxşı bir şərait var. Hər şey açıqdır. Çox rahat olaraq gedib müəssisə təsis eləmək olar, fəaliyyətə başlamaq olar. Amma bu fəaliyyət təbii ki istehsal yönümlü deyil. Əsasən idxal yönümlüdür. Yəni nəyisə gətirib burada satmaq. Bilirsiniz də, qeyri-leqal olaraq gənclər kifayət qədər biznes fəaliyyəti göstərirlər. Bunlar əsasən sosial şəbəkələr üzərində. İndi hal-hazırda Instagram üzərində o qədər satış platformaları yaradıblar ki və kifayət qədər də biznes qruplar və gəlir də əldə edirlər. Və mən buradan səslənirəm o gənclərə, bunun bir sonu yoxdur da. Yəni bu qurduqlarını leqallaşdırmalıdırlar. Çünki nə qədər leqal fəaliyyət göstərsələr, o qədər bazarda dayanıqlığını formalaşdıracaqlar və hal-hazırda hökumət tərəfindən də atılan addımlar, sırf məsələn İqtisadiyyat Nazirliyi tərəfindən atılan addımlar çox təqdirə layiqdir. Məsələn, əsasən əlavə dəyər vergisinin geri qaytarılmaq məsələsi, bu stimullaşdırır biznes sahəsinin. Digər məsələ, biznes kreditlərlə bağlı aparılan islahatlar və bu ilə yanaşı ölkənin müxtəlif dünya ölkələrinə açılış, yəni gediş-gəliş məsələsinin olması çox rahatdır. Gənclər kifayət qədər bu sahədə özlərini inkişaf etdirə bilərlər. Məsələn, pilot layihələr həyata keçirə bilərlər müxtəlif sahələr üzrə. Bu olsun, satış olsun, xidmət olsun, bu önəmlidir. Amma burada başlıca məsələ məqsəd. Yəni burada ilk digər bir məsələ, yəni bir çox insanlar pulu önəmli görürlər, pul qazanmaq. Bilirsiniz nədir? Yəni əgər müştəri məmnuniyyəti oldusa, müştərini razı sala bildiksə və əlavə olaraq gördüyümüz iş yüksək bir xidmət olaraq dəyər formalaşdırırsa, o daim pul olacaq. Çünki insanların çoxu pulu önəmsəyirlər. Məsələn, mənim özüm bu sahəyə gələndə sadəcə sevirdim bu sahəni. Sosial, yəni belə deyildi, qeyri-hökumət təşkilatında çalışmışdım. Oradan sonra bu sahəyə gələndə ilk əvvəl reklam sahəsi üzrə gəldim. Reklam üzrə xidmət göstərirdi. Alırdım, satırdım məsələn.
və yavaş-yavaş gördüm, əgər mən bunu eləyirsəm, niyə özüm gətirim, özüm eləməyim? Və belə-belə oldu. Və təbii ki, belə olandan sonra da hər bir insan çalışırsa onun qarşılığını görməlidir. Amma indiki vəziyyətdə, indiki dövrdə mən gənclərə tövsiyə etməzdim. Əllərində hansısa bir vəsait varsə onu biznesə yatırsınlar. Çünki indi çox risklidir. Çünki bizim əlimizdə olanları biz itirmişik. Və indi də faktiki olaraq əllərində olanı yatırsalar, təbii ki, bu biraz onlar üçün də ziyan olar. Mən təklif eləyərəm hansı sahələri özlərində prioritet sahələr görsünlər. Əsasən bu elektron ticarət sahəsində çox önəmlidir. Onlayn platformaların yaradılması. Çünki dünya buna gedir. Və bizim bildiyimiz offline mağazalar bir müddətdən sonra olmayacaqlar. Sadəcə showroom funksiyasını yerinə yetirəcəklər. Və digər məsələ istehsal məsələsi var. Mən bu yaxınlarda Instagramda da bir çox gənclərin hazırladığı məhsullara baxdım. Müxtəlif cür məhsullar istehsal edirlər və onu təqdim edirlər. Bu da çox təqdirə layiqdir. İndi gəlin baxaq ki, bunu davam elətdirməklə bağlı vəsaiti olacaqmı məsələn? Bu məsələ var. Və mən təklif eləyə bilərəm ki, gənclər toplu olaraq birləşib hökumətə müəyyən bir təkliflər paketi hazırlaya bilərlər ki, məsələn, bizim pilot olaraq bu layihələrimiz var, startaplarımız var məsələn. Bu startapların maliyyələşdirilməsi ilə bağlı. Təbii ki, bunlar belə deyək, qısa müddətli bir şeydir, uzun müddətli bir fəaliyyət olmalıdır. Amma bunu etmək lazımdır. Mən son dövrlərdə heç görmürəm Azərbaycanda müxtəlif belə deyək də istəyi olan, fikirləri olan gənclər toplaşıb hansısa bir fəaliyyət icra eləsinlər. Yəni, heç olmasa bunu mən mətbuatda görüm, yox. Amma yəni, bir 4-5 il bundan qabaq bu elə deyil idi. Və çox istəyərəm, bəli, gənclər sahibkarlıq və biznes sektorunda uğur əldə etməsi üçün xarici təcrübədən yararlansınlar. Amma total şəkildə, yəni pərakəndə yox, birlikdə olaraq, fikir mübadiləsi apararaq, fikirləri bölüşərək, bunu həyata keçirsinlər. Amma zəmin olaraq təbii ki, var, yəni kifayət qədər göz qabağındadır. Təbii ki, indi pandemiyadır, amma sərhədlərimiz açıqdır, rahat olaraq geyib gələ bilərlər, örgənə bilərlər, xarici bazarları araşdıra bilərlər, Azərbaycanda nəyə tələbat var, insanlar nə axtara bilərlər, yəni onları ölkəyə gətirmək, satmaq və onun üzərində əsas niyyət olmalıdır da, bacarmaq lazımdır. Yəni heç kimi heç nəyə sürükləmək olmaz. Əslində deyim, mən 1993-cü ildə getmişəm birinci sinifə və o dönəmdən bu yana həmişə eşitdiyim bir şey var idi da, 20% torpağımız işğal olunub və universitetdə oxuyanda da, məktəbdə, hər yerdə biz bunu görürdük və həyat tərzi olmuşdu. Hara gedirdim, onu deyirdim. Məsələn, brendlərlə görüşə gedəndə deyirdim ki, 20% torpağımız işğal olunub. Hamıya deyirdim də. Onlar da təbii ki, qulaq asırdılar da, yəni belə. Artıq indi onu deməmək, o hiss olmaması bu xoşbəxtlikdir. Və mən bizə bunu yaşadan başda şəhidlərimizə çox belə deyim, Allah onlara rəhmət eləsin, qazilərimizə Allah can sağlığı versin və bunu həyata keçirməkdə düzgün siyasət formalaşdıran cənab prezidentə də öz təşəkkürümü bildirəm ki, belə bir mühtəşəm hissi, mühtəşəm bir sevinci bizə yaşatdılar. Təbii ki, Qarabağ regionunda potensial böyüdür. Əsasən turizm olaraq kifayət qədər var, təbii ehtiyatlar var. Bu, təbii ki, mənim fəaliyyət göstərdiyim sahədən biraz uzaqdır. Amma turizm sahəsi təbii ki, regionda inkişaf eləsə, biz də o hissələrdə mağazalar açmaq planlaşdırırıq. Amma yaxşı təkliflər olsa, həm vergi baxımından, həm müəyyən yer baxımından, müəyyən güzəştlər baxımından, təbii ki, o regionun inkişafı bizim hamımız üçün önəmlidir. Çünki biz orada bütünləşməliyik, orada məşğullaşmalıyıq, orada oturmalıyıq və oranı qaynatmalıyıq. Və hamı görməlidir, bəli, bura həqiqətən də bizimdir və biz bizim olanı daha çox istəyirik. Nəinki, neçə il, 30 il idi orada bərbat bir vəziyyətə qoymuşdular. Və təbii ki, turizm inkişaf eləsə, orada ticarət mərkəzləri olsa və ya xüsusi bir küçələr olsa, məsələn, Şuşa şəhərində çox yaxşı uşaq mağazaları açmaq olar və onu da qeyd edeyim ki, müəyyən bir güzəştlər olsa, təbii ki, biz ölkə xaricində istehsal edib burada sata bilərik və ilk mağazamızı orada da aça bilərik. Yəni, çox, yəni planlar və istəklər, ümidlər çoxdur,
Bu təbii ki zamanla olar. Və ümid edirəm ki, çox qısa zaman ərzində cənab prezidentin də qeyd elədiyi kimi Qarabağda çox yaxşı işlər, fəaliyyətlər görülür və görüləcək və bizlər də çalışdığımız qədər orada iştirak edəcəyik.